Əslində hər şey İspaniyaya səfərdən sonra ortaya çıxıb. Noyabrın 3-də Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə başda olmaqla geniş tərkibli Azərbaycan nümayəndə heyəti xüsusi reyslə İspaniyanın paytaxtı Madrid şəhərinə yola düşüb. Məqsəd bu ölkədə dini tolerantlıq mövzusunda keçiriləcək beynəlxalq konfransda iştirak etmək olub. Uçuşa hazırlaşan nümayəndə heyəti öz yerini tutduqdan sonra təyyarə 2 saata qədər havaya qalxa bilməyib. Buna səbəb isə sərnişinlərdən birinin, nümayəndə heyətinin tərkibində yer alan Bakı Dövlət Universitetinin sabiq rektoru, akademik Abel Məhərrəmovun 2 tonluq baqajı olub. Səfər iştirakçıları noyabrın 10-da Madriddən qayıdanda da eyni hadisə ilə üzləşməyə məcbur olublar. Yalnız Abel Məhərrəmova və onun ölkəmizin İspaniya Krallığındakı səfir işləyən oğluna məxsus 2 tona qədər yük boşaldıqdan sonra təyyarənin uçuşuna icazə verilib. Araşdırmalar zamanı məlum olub ki, haqqında danışdığımız yük adi səfər çamadanı yox, akademikin və onun səfir oğlunun şərab biznesinə aid çəllək imiş. Şərab dolu çəlləklər qaçaq yolu ilə Azərbaycandan İspaniyaya aparılır və orada şüşələrə doldurularaq qeyri-qanuni şəkildə geri qaytarılır. Sonra isə İspan şərabı adı ilə Abel Məhərrəmova məxsus şadlıq evlərində, restoranlarda və digər ticarət nöqtələrində satılır. Lakin Abel Məhərrəmovun işdən çıxarılma səbəbi şeyxin təyyarəsini özünün yükdaşıma nəqliyyat vasitəsi hesab etməsi yox, Madridin məşhur otellərindən birində, restoranda millət vəkillərindən biri ilə yeyib içdiyi vaxt saldığı dava dalaşdı. Məlumata görə, gətirdiyi şərablardan və müxtəlif növ ispan içkilərindən qəbul etdikdən sonra akademik bəziləri ilə güya dırnaqarası haqq hesab çürütmək fikrinə düşüb. Dırnaqarası haqq hesab o qədər səs-küylü və aqressiv olub ki, nəinki restoran və oteldəkilər, hətta ətraf məhəllələrdə yaşayan sakinlər də narahat olublar. Yalnız ispan polisi işə qarışdıqdan sonra davadalaş dayanıb. Deyilənə görə, Azərbaycanın İspaniyadakı səfiri, akademikin oğlu Anara Məhərrəmovla şeyxin qudası Əli Efsən adlı iş adamı arasında olan ixtilaflar ucbatından baş verən bəzi dırnaqarası hörmətsizliklər onu özündən çıxarıb. Abel müəllimin fikrincə, İspaniyada yaşayan Əli Efsən ona və oğluna lazımi diqqət göstərməyib. Hətta Abel müəllim o gecə əsəbləşərək söylüyürmüş, Bakı Dövlət Universiteti elə belə yer deyil, minlərlə gəncin, yüzlərlə ziyalının toplaşdığı bir müəssisədir. Əgər mən istəsəm, onların gücü ilə bir anda ölkədəki sabitliyi poza bilərəm. Abel Məhərrəmov hətta şeyxi gecə yarı qaldığı nömrədən çıxararaq qudasına dırnaqarası tərbiyə verməsi tələbi ilə restorana gətizdirib. Səfər iştirakçılarından birinin dediyinə görə, o gecənin səhəri tədbirin keçirildiyi salonda da utandırıcı anlar yaşanıb. Hələ də özünə gələ bilməyən Abel müəllim çıxış edərkən olduqca yayğın olub, məntiqsiz və rabitəsiz sözlər səsləndirib. Məlumata görə orada olan yerli və xarici jurnalistlər, ötən gecə baş verənlərdən xəbərdar olan konfrans iştirakçıları öz aralarında pıçıldaşaraq, onun hələ də içkinin təsirindən ayılmadığını deyib gülüblər.